Şehrimizi cavan yaşda şəhid olan şəhid qardaşımız Abbasov Akimin xatirəsinə həsr eləyirik. Allah şəhidlərimizə rəhmət eləsin. Vətən əmanət verdi bizlərə, qurban olağın atdığı izlərə, şücayətinlə oxşadın mübarizlərə. Fəxrimizsən, qürurumuzsan, şəhid Akif. Ağlama şəhid anası, bizə əmanətdir balan. Gedəriksə bizlər, gələcək nəsillərə ibrətdir balan. Ta qiyamətə qədər yaşayar, şəhadətdir balan. Haqqınız var üstümüzdə, unutmarıq sizləri, şəhid Akif. Şair, bülbül də çəmənsiz olmaz, daxsa duman çənsiz olmaz, İgid olanlar vətənsiz olmaz. İgid qəhrəmansan, şəhid Akif. İgid qəhrəmansan, şəhid Akif.